Bəli, bir neçə ay bundan öncə biz torpaqlarımızı, evimizi, malımızı, mülkümüzü istəyirik deyə qaçqınlar və məcburi köçkünlər aksiyalar keçirirdilər. Çox şükür, 30 ildən sonra onlar öz istəklərinə nail oldular. Üzərlərində olan qaçqın damğasını götürdülər. Ancaq 2014-cü ildən şəhərin mərkəzindən, Sovetskidən zorla köçürülən sakinlər hələ də istəklərinə nail ola bilməyiblər. Bir gün onlar da Sovetski Bakıdır deyə şüarlar səsləndirsələr, heç təəccüblənməyin. Dedə-baba mülklərindən zorla çıxarılan Sovetski sakinlərinin istəkləri əslində çox sadədir. Onlar onlara verilməli olan haqlarını tələb edirlər. Ancaq Yasamal rayonunun icra başçısı Elşad Həsənov və Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəhbəri Cavanşir Yusifov vətəndaşların haqlarını vermək əvəzinə vəziyyəti süni şəkildə bilərəkdən gəlizləşdirirlər. Sovetski sakinlərinin bir tək istəyi var. Dövlət tərəfindən onlara verilməli olan kompensasiyanın və torpaq sahələri üçün nəzərdə tutulan ödənişlərin məmurlar tərəfindən mənimsənilməməsi. Bizi hədələdilər. Dedilər, köçmə söz verəcək məhkəməyə 800 manatdan sizi köçürdəcək. Biz çox pis vəziyyətdəyik. Dəfələrlə də yığılırıq. Bizi polislərlə hədələyirlər, Maliyyə Nazirliyinin qabağından yola salırlar, icradan qovluyurlar. Bir dənə məsuliyyətli bir şəxs sizdən xahiş edirik, artıq dərəcədə səsimizə səs verin, bizi qəbul eləyin. Biz gör nə qədər çox pis vəziyyətdəyik ki, bu qış vaxtı yığılmışıq bura, evdə uşaq, xəstə, kirayə qalan. Heç kim yaxşı günündən gəlib bu palçığın içində saatlarla dayanmaz. Bəli. Nəyəkin ki, biz çox pis vəziyyətdəyik ki, gəlirik. Haqqımızı istəyirik, kimisə haqqını istəmirik. Əgər biz səhv isə, vəzifədə oturanlar düzdürsə, çağırsın buyur belə millətə desin ki, haqqımı vermişəm, niyə toplaşırsınız? Əgər qaçırlar, bizi qəbul eləmirlərsə, deməli, həqiqətən də bizim haqqımızı yeyiblər. Bəli. Üçbaş ailə, verilən pul nələ? Cavanşir kimdir ki, mənə deyir ki, elə eləməkdən ki, cibimdən sənə pul verəcək. Mən cibindən pul istəyirəm, kimisə haqqımı istəyirəm. Şəhər cəmatı şəhərdə qaçqın düşübdür. Biri getdi Məşdağıya çıxdı, biri getdi saraya çıxdı. Kiraya qalırıq, biri, kiraya. Bəziləri kiraya qalır. Bəli. Yəni, bu bizə çox çətindir. Bizim bura ata-baba yurdumuz olur. Bir dənə baxın, görün nə qədər millət burada var. Biz bu dəqiqə hal-hazırda Cavanşir müəllimdən gizlən paç oynayırıq. O gizləndi, biz onu tapa bilmirik. Dəvətli prezidentimiz, bir, heç olmasa bir az bir başa düşürəm bu çətin vaxtda. İndi sizin vaxtınız yoxdur, amma bizə də vaxt ayırın ki, biz də heç olmasa öz torpağımızda Bakı şəhərinin içində qaçqın qalmayaq. Çünki bizə söz verdilər, torpaq pulu vermədilər. Kompensasiya deyildi, bizə 500 manatdan Nazirlər Kabineti qərar çıxartdı, bizə 500 manatdan kompensasiya verilmədi. Və bütün gedikləri sözlər hamısı verilmədi. Hamam tualetlərimizin kvadraturası başqa cür sayıldı, evlərin kvadraturası başqa cür sayıldı. Biz gedib ev alanda hamamı, tualeti başqa bir yerlərin kvadraturasını başqa bir qiymətlə alırıq. Hamı obşi qiymətlə. Allaha şükür bu evləri sökənlərin çoxları özləri ofisiyalli evlər tikirlər. Atlarını çəkmək istəmirəm, özləri gözəl bilirlər. Onlar BMÖ evlərini satanda hamam tualetin kvadraturası 200 manatdan verirlər, yerdə qalanları başqa summa ilə sayırlar. Görünür, Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəhbəri Cavanşir Yusifov və Yasamal rayonu icra başçısı Elşad Həsənov işləməkdən yorulublar. Təqaüdə çıxmaq istəyirlər. Ancaq bu kreslo ki var ha, elə şirin şeydir ki, adam öz xoşluğu ilə buraxıb getmək istəmir. Dörd gözlə gözləyirsən ki, son vaxtlar hamının sevimlisinə çevrilən qara maskalılar anidən çağrılmamış qonaq kimi gəlsinlər və səni o kresloda qoparsınlar. Nə qədər ki, gec deyil işləməyə başlayın, cənablar, vətəndaşların haqlarını verin, razı salın. Sonra hər ikiniz üçün çox gec olar.